Milli təsir brendimizə yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. İstərlərimiz görərək toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olfunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli millətinə və dövlətinə sadiq və bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq. Yolumuzdan dönmədik. Yola çıxdıq və sübut etdik ki, biz bacarırıq. Əzmlə, sevgi ilə Hədəf konseptini yaratdıq. Hədəf İsteyəm Liseyi, hədəfi böyük olanların liseyi idi. Hədəfimiz, hədəfiniz olsun. Salam hörmətli tamaşaçılar. Hədəf listeyinin dəstəyi ilə dərs saadı verilişi efirdədir. Bugünkü mövzumuz Azərbaycan tarixi fənnindən Qarabağ xanlığıdır. 18-ci əsrin ortələri, 19-cu əsrin 1-ci rübbünün sonuna qədər Azərbaycan tarixində xanlıqlar, feodal parakəndərlik dövrü kimi xatırlanır. Xatırladım ki, bu dövrdə Azərbaycan ərazisində 20-dən çox xanlıq, 6 sultanlıq, 5 məliklik və bir cəmaətlik olmuşdur. Azərbaycan ərazisinin bu qədər inzibati bölgüyə parçalanmasının əsas səbəbləri vahid iqtisadi əlaqələrin olmaması, vilayətlərdə müxtəlif çəki, ölçü, pul sistemlərinin mövcudluğu və iqtisadi əlaqələrin zəifliyi idi. O cümlədən Nadir xanın 1747-ci ildə ölümündən sonra onun varisləri oğulunda hakimiyyət uğrunda gedən mübarizə, həmçinin feodal hakimlərin öz mülklərini müstəqil idarə etmək istəkləri Azərbaycanın vahid şəkildə birləşməsinə mane olurdu. Xəritədə gördüyünüz kimi, Nadirin ölümündən sonra qeyd etdiyimiz aralıqda Azərbaycanda mövcud olan müxtəlif xanlıqlar verilmişdir. Qarabağ xanlığının əsası Cavanşir tayfasının başçısı Pənahəli xan tərəfindən qoyulmuşdur. Pənahəli xan vaxtilə Nadir şahın sərkərdələrindən biri olmuşdur. Xanlığın əhalisi əsasən Cavanşir, 24, 32, Kəbirli, Baharlı və olanlı kimi türk tayfalarından ibarət idi. Bundan başqa xanlığın ərazisində az bir sayda xristiyan albanlar da yaşayırdı. Hörmətli auditoriyentlər, əvvəlki mövzularımızda qeyd etdiyimiz kimi, 1736-cı ildə Muğanda Suqovşan adlı yerdə Nadir tac qoyma mərasimini təşkil etdi və bu qurultayda 3-cü Şah Abbasın taxtdan salara hakimiyyətə özünün gəldiyini elan etdi. Nadirin hakimiyyətə çıxmasına bir sıra Azərbaycan hakimləri kimi Pənahəlı və onun tayfası da etiraz etmişdir. Buna görə Nadir həmin tayfaları cəzalandırara, onları Əfqanistana və Xorasanə sürgün etmişdir. 1747-ci ildə Nadirin ölümündən sonra Əfqanistana və Xorasanə sürgün edilmiş Qaraqabğ tayfaları öz ərazilərinə, öz doğma diyarlarına qayıtmış və Qarabağı müstəqil formada idarə etməyə başlamışdılar. Pənahəlı Xan Nadirin ölümündən sonra müstəqil xarici siyasət yuritməyə başlamış və idarətli xanlığın hərbi gücünü artırmaq, onu xarici hücumlardan qorumaq üçün bir sıra qəllalar inşa etməyə başlamışdır. Belə ki, Pənahəli xan tərəfindən inşa edilən ilk qalalardan biri Bayat qalasıdır. Bayat qalası 1748-ci ildə inşa edilmişdir. 1748-ci ildə Qara Qaxanlığı Şəki və Şamaxı xanlarının birləşmiş qüvvələrinin hücumuna məruz qaldı. Pənahəli xan Bayat qalasında müttəfiqləri qarşıladı və qalanın ciddi müdafiəsini təşkil edə bildi. Şəki xanı Haji Cəläbi və Şamaxxanın inadlı müqavimətinə baxmayaraq qala təslim olmadı və müttəfiqlər geri qayıtmağa məcbur qaldılar. Hətta o dövrdə bir məşhur deyim var idi ki, məlum orub geri kəsilərkən Şəki xanı belə bir məsələ qeyd etmişdir ki, Pənahəli xan indiyə qədər bir sikkəsiz gümüş idi, biz gəldiq ona sikkə vurduq və geri qayıtdı. Yəni Pənahəli xanın nüfuzu bu döyüşdən sonra daha da artmış və o öz qüdrətini isbat edə bilmişdir. Bayat savaşının ardınca Pənahəli xan qalanın uğursuz yerdə olduğunu nəzərə alaraq yeni bir qala inşa etmə niyyətinə düşmüş və Ağdam yaxınlığında Şahpulah qalasını inşa etmişdir. Bütün bunlara baxmayaraq Pənahəli xan son olaraq Şu adlı qalanı inşa etmiş və xanlığın mərkəzini də həmin əraziyə köçürmüş. Şanı isə başqa bir adla Pənahabad da adlandırmışdır. Bununla Pənahəli xan strateji cəhətdən doğru yerdə qalan yaşayıb, öz xanlığının xarici hücumlardan müdafiəsini daha yaxşı formada təşkil etməyə nail olmuşdur. Qarabağ xanlığının güclənməsi bir sıra Azərbaycan hakimlərini narahat edirdi. Bununla bərabər 1748-ci ildə Bayat savaşından sonra Pənahalı xanın nüfuzunun artması nəticəsində Azərbaycanın bir sıra xanları, Naxtıvan, İrəvan, Gəncə və o cümlədən Cənubxanlığı, Ərdəbil xanlığı, Qarabağ xanı Pənahalı xandan asıllığı qəbul etmişdilər. Qarabağ xanlığı ərazisində qeyd etdiyimiz kimi bir sıra mülkiyyətlər mövcud idi. Bu mülkiyyətlər vaxtaşırır Qarabağ xanlığında daxili sabitliyi pozur. Qarabağ xanlığı üzərinə xarici hücumların təşkil olunmasında fəaliyyət göstərirdilər. Buna baxmayaraq Qarabağlı Panəhədi xan mərkəzliklərə qarşı ciddi mübarizə aparmış. İlk öncə Vərəndəməliyini, ardınca Vallıqaya döyüşündən sonra Xaçın məlikliyini Qarabağ xanlığına tabe edə bilmişdi. Bunların ardınca Dizaq, Çiləbər, Gülistan, yəni Talış məliklikləri də Qarabağ xanlığının asıllığı qəbul etmişdir. Hörmətli abituriyentlər, Bir məsələdə diqqətli olmalıyıq. Məlikliklər arasında testlərdə daha çox müraciət olunan hissə Qarabağ xanlığından ilk öncə, daha əvvəl asılılıq qəbul etmiş məliklikdir ki, bu məlikliyimizi vərəndəməliyik. Dövlət İmtahan Mərkəzi tərəfindən başqa bir formada sual qoyulur ki, Ballıqaya döyüşü nəticəsində Qarabağ xanlığından asılılıq qəbul edən xanlıq bu xanlığımızsa Xaçın məlikliyidir. Bu iki məsələdə diqqətli olmalıyıq ki, Testlərdə bu suallar qarşımıza çıxa bilər. Xatın arxa döyüşü. Bir az öncə də qeyd etdiyimiz kimi, Qara Bağ xanlığının nüfuzunun artması xarici qüvvələri narahat edir. Bununla bərabər İranın mərkəzində hakimiyyət uğrunda gedən mübarizədə Şimali Azərbaycan da əsas hədəf nöqtələrindən birinə çevrilirdi. Belə ki, İranın mərkəzində aparılan mübarizədə fəal rol oynayan Məhəmmədəxan Xan Qəzar 1757-ci ildə Qarabağ xanlığı üzərinə yürüüş etdi. Və Pənahəli xanla Məhəmmədəxan xan Qacar arasında Xatınarxı deyilən yerdə baş vermiş döyüşdə Pənahəli xan parlaq qələbə qazadı. Həmçinin Məhəmmədəxan xan ölkəsinin mərkəzində baş vermiş hadisələrlə bağlı olaraq geri çəkilməyə məcbur qaldı. Hörmətli abituriyentlər, burada bilməsləni yenə yaxşı yadda saxlamalıyıq. Xatınarxı döyüşü baş verib 1757-ci ildə Məhəmmədəxan xanla Pənahəli xan arasında. Biz sizinlə növbəti mövzularda Ağaməhəmməd Xan Qacarı keçəcəyik. Bəzən abituriyentlər Məhəmmədəhsən Xan Qacarla Ağaməhəmməd Xan Qacarı qarışdırırlar. Unutmamalıyıq ki, Xatın Arxa döyüşündə Məhəmmədəhsən Xan Qacar iştirak etmiş və bu döyüş Pənahəli Xanın üstünlüyü ilə başa çatmışdır. Məhəmmədəhsən Xan Qacarın Qarabağ xanlığını tərk etməsindən bir neçə il sonra Urmiya xanı Fətəli Xan Əfşarın Qarabağa doğru yürüyüşü baş verdi. Bu yürüyüş 1759-cu ildə baş vermişdir. Fətəlxan Əfşar Şəh qalasını uzun müddət mühasirədə saxlamış və Pənahənin xan uzun müddətli mühasirədən sonra təslim olub asıllığı qəbul etmək məcburiyyətində qalmış. Hətta o asıllıq rəmzi olaraq öz oğlu İbrahim Xəlil xanın Fətəlxan Əfşarın sarayında girov kimi qalmasına göz yummağa məcbur qalmışdır. Hörmətli abituriyentlər, əvvəlki mövzularımızda qeyd etdiyimiz kimi, qeyd etdiyimiz dövrdə Yəni 18-ci əsrin 60-cı illərin əvvəllərində İranın mərkəzində hakimiyyət orunda mübarizədə Fətalxan Əfşar və Kərimxan Zənd xüsusi olaraq fərqlənirdilər. Onlar arasında gedən mübarizədə hər iki qüvvə özlərinin müttəfiq axtarışında idilər. Öz oğlu İbrahim Xəlilxanın Fətalxan Əfşarın sarayında girov olması nəzəri olan Pənahəlixan Kərimxan Zəndlə birlikdə ittifaqa girərək Fətali Xan Əfşara qarşı döyüşlərdə iştirak etmişdilər. Və Əvvəlkə mövzularda qeyd etmişdik sizinlə Şiraz qonaqlığı adlı tədbirdən sonra Pənahəli Xan bir daha Qara Qaxanlığına qayıdacaq və İbrahim Xəlil Xan Qara Qaxanlığının idarə etməyə başlayacaqdı. Hörmətli abituriyentlər, demək ki, qeyd edirik ki, Pənahəli Xan hakimiyyət illəri 1748-1763. Pənahəli Xan Şiraz qonaqlığından sonra təkrar qeyd edirik ki, xanlığa geri qayıda bilmədi və Xanlıq 1763-1806-cı illərdə İbrahim Xəlil Xan tərəfindən idarə edilməyə başladı. İbrahim Xəlil Xanın hakimiyyəti dövründə xanlıq öz gücratını yenidən artıracaq, belə ki İbrahim Xəlil Xan atası Pənahəri Xanın siyasətini davam etdirməyə nail olacaqdı. Onun dövründə 1768-74-cü illərdə Rus-Osmanlı müharibəsində Rusiyanın qələbəsindən ruhlanan məlikliklərin fəaliyyəti yenidən genişləndi və Qarabağın xristian məliklikləri çar Rusiyasının Azərbaycan torpaqlarına yürüüşünü təşkil etməyə və bu yürüüşdən faydalanaraq Qarabağ xanlığında daxili sabitliyi pozub öz müstəqilliklərinə nail olmağa çalışırdılar. Amma çar Rusiyasının Osmanlı ilə yeni hərbi əməliyyatlarda maraqlı olmaması Qarabağın xristian məlikliklərinin bu niyyətinin puç olmasına gətirib çıxatdı. Və ardınca İbrahim Xəlilxan, atası Pənahərixan kimi Qarabağın bütün məlikliklərini yenidən mərkəzi hakimiyyətə tabe edildi. Həmçinin İbrahim Xəlilxan hakimiyyəti dövründə Naxtıvan, Gəncə və Təbriz xanlıqları Qara Qabxanlıqından aslı vəziyyətə salınmışdır. Qubalı Fətəli Xanın qonşu xanlıqları tabe etmək siyasəti Qara Qabxanlıqından da yan keçmədi. 1780-81-ci illərdə Qubalı Fətəli Xanın Qara Bağa yürüşi uğursuzluqla nəticələndi. Belə ki, İbrahim Xəlilxan Qubalı Fətəlinin yürüşünü dəf edərək onu geri 30 dərə bilmişdir. Hörmətli abituriyentlər, indi isə danışdığımız mövzu ilə bağlı bir sıra test nümunələri ilə tanış olaq. 18-ci əsrin 2-ci yarısında xatın məlikliyinin tabe olduğu xanlığı göstərin. Hörmətli abituriyentlər, bu bir xəritə sualıdır. Belə ki, ə, biz bilirik, məlikliklər Qarabağ xanlığında fəaliyyət göstərmişdir. Yəni cavabımız Qarabağ xanlığıdır. İndi isə Qarabağ xəritədə tapbalıq bir-bir rəqəmlərlə xanlıqları da müəyyən edək. Göründüyü kimi 1 Şaman xanlığının ərazisidir. 2 Quba xanlığının ərazisidir. 3 Şək xanlığının ərazisidir. 4 Qarabağ xanlığıdır. 5 isə Naxtivan xanlığıdır. Xatun Məlikli Qarabağ xanlığında fəaliyyət göstərdiyi üçün doğru cavabımız 4 olacaq. Digər bir sualımız Pənahəli xanın Qarabağ xanlığını möhkəmləndirmək üçün gördüyü tədbirlər. Qeyd etməliyik ki Panah Ali Xan hakimiyyətə gəldikdən sonra o dövr üçün xanlıqların strateji cəhətdən güvətli olmasının əsas şərtlərindən biri olan bir sıra möhkəm strateji qalalar inşa etmişdir. İndi isə sualımıza baxaq. Sultanlıqları Qaraqov xanlığına birləşdirdi. Əvvəlki mövzulardan bildiyimiz kimi, sultanlıqları özünə birləşdirən xanlıq Şəki xanlığı olmuş. Yəni 1 Qaraqov xanlığına aid de. Dərbənd əhalisinin bir hissəsini Qarağə köçürdü. Qeyd olunan ifadə tamamilə yanlışdır. Məliklikləri Qarabağ xanlığına tabe idi. Bildiyimiz kimi, Qarabağ xanlığı ərazisində 5 məliklik fəaliyyət göstərirdi. Biz bunlara tarix ədəbiyyatda xamsa məlikliklər idi deyirik. Məlikliklərin əsas fəaliyyət istiqaməti Qarabağ xanlığında separatçılıq meylləri, həyata keçirmək, xanlığı daxilən parçalamaq və onun kənar qüvvələr tərəfindən işğal prosesini asanlaşdırmaq idi. Hətta məlikliklər bu prosesdə Çar Rusiyasından, həmçinin Katlikoxetiya çarlığından dəstək alırdılar. Bütün bunları bilən Qara Bağlı Pənahəli Xan məlikçiliklərə qarşı sərt mübarizə yolu seçmiş və onları özünə tabe edibmişdi. Demək 3-cü bənddə yazan ifadə doğrudur. Müdafiə qalaları tikdirmişdir. Qara Bağlı Pənahəli Xan hakimiyyətə gəldikdən sonra ilk öncə Bayat qalasını inşa etdirdi. Amma bildiyimiz kimi Bayat savaşında Pənahəli Xan uğur əldə etsə də qalanın strateji cəhətdən uyğunsuz yerdə olduğu qənaətinə gələrək yeni bir qala inşa etmək qərarına gəlmiş, ardınca Şahbulaq qalasını və son olaraq isə Şuşa qalasını inşa etmişdir. Deməli, müdafiə qalaları tikdirdilər ifadəsini də doğru saya bilərik. Doğru cavabımız 3 4, yəni A variantı. Növbəti sualımız xəritə sualıdır. Sualda qeyd olunur ki, 1805-ci ildə Kürəkçay müqaviləsi imzalanmış xanlıqları göstərin. Əvvəlki biliklərimizə, tarixi biliklərimizə əsasən qeyd edə bilərik ki, Kürəkçay müqaviləsi 1805-ci ildə Qaraqay və Şəki xanları ilə Çar Rusiyası arasında imzalanmış. Bu müqaviləni imzalayan hər iki xanlıq daxili müstəqilliyini saxlamaq şərti ilə Çar Rusiyası tərəfindən aslılığı qəbul etmişdir. Sualın şərtinə əsasən biz xanlıqları müəyyən etdik. İndi isə xəritədə həmin xanlıqların ərazisini tapaq. Xəritədə verildiyi kimi 1 nömrədə ərazi Dərbətxanlığıdır. 2 Qubaxanlığının ərazisinə havat edir. 3 Urmiyaxanlığının ərazisidir. 4 Qarabağxanlığı, 5 isə Şəkixanlığının ərazisinə havat edir. Və bizim doğru cavablarımız 4 və 5 olacaq. Növbəti sualımız Euler Venn diaqramı ilə bağlıdır. Diaqramda bizdən Pənahəli Xan və İbrahim Xəlid Xanın müqayisədə təhlili tələb olunur. Qeyd olunur ki, xanlığın xarici hücumlara məruz qalması istər Pənahəli, istərsə də İbrahim Xəlid Xanın dövründə Qarabağ xanlığı bir sıra xarici hücumlara məruz qalmışdır. Nümunə üçün deyə bilərik ki, Pənahəli Xan 1748-ci ildə Şəki xanı Hacı Cələbovun müttəfiqi Şamaxı xanının yürüüşünə O cümlədə 1757-ci ildə Məhəmmədxan Xan Qacarın, 1759-cu ildə Fətəlixan Əfşarın dağıdıcı yürüüşlərinə məruz qalmışdır. Həmçinin İbrahim Xəlilxan 1780-81-ci illərdə Qubalı Fətəlixanın işğalçı yürüüşünə məruz qalmışdır. Demək, ada yazılan ifadə hər iki xana aiddir. Bayat savaşında qəlib olması. Əvvəlki testdə də qeyd etdiyimiz kimi, Bayat savaşında iştirak edən Qarabağ xanı Pənahəli Xandır. B variantını Pənahəd Xana aid edirik. Qubalı Fətəli Xanla mübarizə aparmamış. Fətəli Xanla mübarizə aparan Qaraqaxan İbrahim Xəlul xandır. Məlikliklərin pozuculuq fəaliyyətinə qarşı mübarizə. Məlikliklərlə mübarizədə hər iki Qaraqaxan fərqlənmiş və apardıqları mübarizə nəticəsində separatçı məliklikləri Qaraqaxanlığına tabe edə bilmişdilər. Yəni D variantı oxşar cəhətdir. Şiraz qonaqlığında iştirak etməsi Əvvəlki bölmələrdən də bildiyimiz kimi, 1763-cü ildə Kərimxan Zənd Azərbaycan xanlarını özündən aslı vəziyyətə salmaq üçün Şiraz qonaqlığı adlı bir tədbir təşkil etmiş. Həmin qonaqlıqda iştirak edən xanlıqlar arasında Qaraqov xanı Pənhəli xanda iştirak etmişdir. Demək, E variantı Pənhəli xana aid olacaq. Qeyd etdiyimizə əsasən, biz doğru cavab kimi A variantını, yəni 1A B-yi 2-yə İbrahim Xəlilxan. C ortaq cəhət kimi isə A və D variantlarını götürə bilərik. Digər bir sualımız Ballıqaya döyüşü ilə bağlıdır. Ballıqaya döyüşü Pənhəli Xanın mərkəzə hakimiyyəti gücləndirmə prosesində baş vermiş döyüşdür. Belə ki, Pənhəli Xan hakimiyyətə gəldikdən sonra Qaraqabğ mülkiyyətlərinin separatçıq fəaliyyətinə qarşı diddi mübarizəyə başlamış. İlk öncə Vərəndəməliyini təbəət etmiş Ardınca isə Ballıqaya yaxınlığında baş vermiş döyüşdə Xaçın mələklikliyini Qara Qaxanlığına tabe edibmişdir. Pənahəli Xan bunun ardınca Dizaq, Çiləbər, Talış mələklikliklərini də xanlığa tabe edibmiş. Sualımızın cavabı isə Xaçın mələklikli olacaq. Digər bir sualımız sxemə əsaslanan uyğunluq testidir. Sualın şərtində qeyd olunur ki, uyğun bəndi tapın. Məhəmmədəxan Xan Qacar Xatın arxı döyüşü Pənhalı Xan. Əvvəlki testimizdə də qeyd etdiyimiz kimi, Xatın arxı döyüşü 1757-ci ildə Məhəmmədxan Xan Qacarla Pənhalı Xan arasında olmuşdur. Demək, birinci ifadə doğru ifadədir. İkinci ifadəyə baxırıq. Qaraçəmən döyüşü. Qaraçəmən döyüşü 1761-ci ildə Fətəli Xan Əfşarla Kərim Xan Zənd arasında olmuşdur. Gördüyümüz kimi, burada Seynadi Xan olaraq qeyd olunub. Demək ki, ifadə yanlışdır. Gördüyümüz kimi, 3-cü bənddə gümrü döyüşü qeyd olunub. Gümrü döyüşü Azərbaycan torpaqları uğrunda mübarizədə 1-ci Rus-Osmanlı müharibəsi zamanı baş vermişdir. 1807-ci ildə. Burada isə qeyd olunur Mustafa Xan, ifadə yanlışdır. Növbəti variantda, yəni 4-də qeyd olunur Bayats savaşı. Bayats savaşı bildiyimiz kimi Pənahəli Xanla Hacı Cəläbi arasında olmuşdur. Demək, bizim doğru cavabımız 1 və 4-cü bəndlərdə yazılan ifadələr olacaq. Pənahəli Xanın dövründə Qarabağda inşa edilmiş müdafiə qalaları. Pənahəli Xanın əsas strateji məqsədlərindən biri möhkəm strateji məqsədlərə söykənən qalalar inşa etmək olmuşdur. Belə ki, o hakimiyyətə gəldikdən sonra ilk öncə Bayat, ardından Şahbulağı və son olaraq isə Şuşa qalasını inşa etmişdir. Şuşa qalası strateji baxımından və həmçinin müdafiə baxımından digər iki qaladan daha uyğun yerdə yerləşirdi. Növbəti sualımız xronoloji ardıcılığa əsaslanan sualdır. İndi isə variantlara baxaq. Qara Qaxanlığının Rusiya tərəfindən işğal edilməsi 1805 Qubalı Fətəminin Qara Qaxanlığına yürüyüş etməsi 1780 81 Qara Qaxanlığının əsasının qoyulması 1747 Nadiş şahın ölümü nəticəsində götürərik. Şuşa qalasının inşə edilməsi, Şuşa qalasının inşası isə 18-ci əsrin 50-ci illərinə təsadüf edəcək. Və ardıcılığı müəyyən etsək, ilk öncə biz Qara Qabaq xanlığının əsasının qoyulmasını götürərik. Ardınca Şuşa qalasının inşasını, sonra Qubalı Fətəlinin Qarabağa yörəyüşünü, sonda isə Qarabağ xanlığının Rusiya tərəfindən işğalını qeyd edərik. Yəni doğru cavab 3 4 2 1 olacaq. Növbəti sualımız uyğunluq testidir. Sualda uyğunluq pozulmuşdur, qeyd olunur. Biz bir-bir variantlara baxaq. Naxtivan Təbriz xanlıqları aslı vəzidə salınmışdır İbrahim Xəlil xanın zamanında. İfadə doğrudur. Bildiyimiz kimi İbrahim Xəlil xan mərkəzləşdirmə siyasəti yelikməklə bərabər Qarabağ xanlığının xarici məsələlərdə də nüfuzunu artırmağa çalışacaq və hakimiyyəti dövründə Naxtivan, Təbriz, həmçinin Gəncə xanlığını Qara Qaba xanlığından aslı vəziyyətə salacaqdı. B variantında qeyd olunur. 18-inci əsrin 80-ci illərində Azərbaycanın şimalında Hüzlü xanlığı idi Qara Qaba. Bildiyimiz kimi Azərbaycan ərazisində başıca 4 xanlıq olmuş. Bu xanlıqlardan Urmiya xanlığı Azərbaycanın cənubunda. Digər 3 xanlıq, yəni Şəki, Quba və Qara Qaba xanlıqları isə Şimalında əsas aparıcı xanlıqlar olmuş və Azərbaycan torpaqlarını vahid halda birləşdirməyə səy göstərmişdilər. Qeyd edildiği kimi, 18-ci və 19-cu illərində Azərbaycanın şimalında əsas güclü xanlıq Qarabağ xanlığı olmuşdur. Məhəmmədəsən Xan Qacar ciddi müqavimət göstərmişdi İbrahim Xəlid Xan. Bildiyimiz kimi Məhəmmədəsən Xan Qacar Qarabağ xanlığı üzərinə güdüüş edən zaman Qarabağın xanı İbrahim Xəlil Xan yox Panah Əlixan olduğu üçün ifadədə İbrahim Xərilxan ifadəsi yanlışdır. O səbəbdən uyğunluq pozulmuşdur testində cavab olaraq D variantını götürürük ki, D variantı yanlış yazılıb. Digər variantlarla da tanış olaq. Fətalixan əfşarə qarşı Kərimxan Zəndlə müttəfiq olmuşdur. Panah Əlixan ifadə tamamilə doğrudur. E variantında isə qeyd olunur ki, Qarabağ xanlığında separatçılıqla məşğul idilər məlikliklər ifadə Doğrudur. Bildiyimiz kimi Qarabağ xanlığında xarici qüvvələrlə ittifaqa girərək separatçılıqla məşğul olmuş və onun parçalanmasında əsas başda rol oynamış qurum, məlikliklər sayılır. Bununla da dərsimiz başa çatdı. Xatırladaq ki, dərs sadə verilişik, hədəf lisenin dəstəyi ilə hazırlanır. Sağ olun.